mənəvi saflıq. Yer üzü möcüzələrlə doludur. İnsan kainatın ən mükəmməl möcüzəsi olduğu qədər də sirli varlıqdır. Müdriklərdən biri deyir, dünyada ən ədalətli paylanan ağıldır. Çünki hər kəs pulun, vaxtın və sairənin azlığından şikayətlənir. Amma heç kəs ağlının azlığından şikayətlənmir. Özünü hamıdan ağıllı saymaq cahillikdir. Bir gün məşhur filosof Platondan soruşurlar, nə üçün müəlliminə atandan çox hörmət göstərirsən? O deyir, çünki atam məni göydən yerə indirmişdir. Nəsihətlər verən müəllimim isə yerdən göyə qaldırır. Həqiqətən, müdrik insanlar zəngin mənəvi keyfiyyətlərə malikdirlər. Onlardan bəhrələnmək həmişə lazımdır. Günlərin birində bir baba nəvəsi ilə çay kənarına xərçəng ovlamağa gedir. Nəvə toru suya atır. Tora bir xərçəng düşür. Baba xərçəngi çıxarıb vedrəyə qoyur və ağzını bağlayır. Nəvə ikinci xərçəngi tutur. Baba bu xərçəngi də tordan çıxarır. Qapağı açır və xərçəngi vedrəyə tullayır. Lakin bu dəfə vedrənin ağzını örtmür. Nəvə soruşur. Baba, niyə bayaq xərçəng tək olanda vedrənin qapağını möhkəm-möhkəm örtdün? İkinci xərçəng olanda vedrəni daha da kip qapatmaqdansa açıq saxladın. Baba deyir, xərçəng qəribə məxluqdur. Cüt olanda biri dırmaşıb canını qurtarmaq istəyəndə, digəri onun ayağından aşağı çəkir ki, xilas olmasın. Bir-birlərini aşağı çəkdikləri üçün vedrəni bağlamağa ehtiyac qalmır. Beləliklə, paxıllıq onları məhv edir. Bəzən xərçəng xislətli insanlar da olur. Bir-birinə dayaq olmaqdan, əl uzatmaqdansa ayağından çəkir, yolunu bağlayırlar. İnsan ağıllı məsləhəti dinləməli, içindəki pislikdən, kin-küdurətdən azad olmalı, özünü nəfsinə hakim etməlidir. İnsan mənəvi aləmini paklaşdırmağa can atsa, yer üzü cənnət olar.